Belə. Zaps başladı və mən artıq bura keçə bilərəm. Deməli, müdavim sualları. İlk öncə 129-cu sualdan başlayaq. Dedi ondan aşağıdakilər bizim qrup deyil. Səmanın sualı var. Yazır ki, reaksiyanın eksotermik və ya endotermik olduğunu necə bilə bilərik? Yaxşı sualdır. Özü mən deyərdim ki, çox-çox yaxşı sualdır. Gəlin onda başlayaq, izah edək bunu. Bir reaksiya niyə eksotermik, niyə endotermik gelir? Çox əla bir sualdır və çox da dərin bir sualdır. Bunu indi izah etməyə çalışacağıq. İlk öncə təməl enerji prosesləri var idi. Onu mənim yadıma kim salar? Əgər kimsə videolara baxıbsa, o videolarda 4 təməl enerji prosesi var idi. Onları mənim yadıma kim salır? Bir baxım görüm. Səmadə görək 4 təməl enerji prosesi neydi? Reaksiyalar eksotermik də endotermik olurdu. Eksotermik reaksiyalarda enerji xaricə Yox, yox, ötürülürdü, yox, yəni yox, yox. verilirdi. Səma, daha dərinə gedirik, daha dərinə. Atom səviyyəsinə düşürük. Atom səviyyəsində 4 dənə təməl enerji prosesi var idi. Onları mənim yadıma kim salır? Daha dərinə gedirik. Videolara baxmışsınızsa orada izah olunmuşdu bunlar. Ən dərinə, kökünə yəni. Tam atomların yanına gedirik. Yoxdur. Tamam. O zaman mən izah edeyim bunu sizin üçün. Daha doğrusu izah edeyim deyəndə mən belə bir şey verim də sizə. Deməli kimya hazırlıq, slaydlar, ümumi kimya. Burada eksotermik, endotermik reaksiyalar. Baxın görün budur mu? Yəni gəlmək saat, aha, atom səviyyəsində enerji prosesləri, bəli. Baxın bunun içində belə şeylər var idi və burada mən atom səviyyəsində enerji prosesləri demişdim. Bu videoya kim baxıb? Bu slayda olan videonu izləmişsiniz. Məhərləri qaldırın, reaksiya verin. Aha, Səmo baxıb. Sonra. Aa, olmadı ki. Aa, var. Bir neçə cəfər var. Tamam. İndi burada fikir verirsiniz mi? Atom səviyyəsində enerji prosesləri demişik və bu proseslər 4 təməl hissəyə ayrılır və bunların ikisi enerji ayıran, ikisi de enerji udan proseslərdir. Nə baş verir? Biz deyirik ki, əgər iki hissəcik birləşib bir dənə yeni bir union, Azərbaycanca birləşmə belə deyək da, union əmələ gətirirsə və bu unionun əmələ gəlməsi zamanı enerji ayrılır. Və deyirik ki, əgər bu unionu dağıtmaq lazımdırsa, yəni bunları separate eləmək lazımdırsa bir-birindən və ayırmaq lazımdırsa, bu zaman da enerji nə edir? Udulur. Bu təməl iki hissəcik arasında gedən enerji prosesidir. Əla. Amma siz əgər bir hissəciyi balaca bir hissəciyi, daha böyük bir hissəcikdən ayırırsınızsa, yəni misal üçün atomdan elektronu ayırırsınızsa, bu proses üçün enerji lazımdır, yəni udulur. Əgər atoma elektron verirsinizsə, bu proses üçün de enerji nəyinir? Ayrılır. O zaman bizim bildiyimiz təməl nə var? Əgər atomlar birləşirlərsə, yəni ümumiyyətlə hissəciklər bir-birinə birləşirlərsə, bu zaman enerji ayrılacaq. Əgər hissəciklər bir-birindən ayrılırlarsa, bu zaman enerji udulacaq. Yəni bu təməl atom səviyyəsində gedən enerji proseslərdir. Bura qədər sualınız var mı? Ya bu dediyimiz aid? Yoxdur. Güzel. O zaman biz bir prosesin endotermik veya eksotermik olduğunu, yani enerji ayrıldığını veya udulduğunu hardan bilə bilərik? Bunun için çok sade yollarımız var. Gəlin baxaq. Misal üçün çok sade bir reaksiya yazaq. Çok sade reaksiya. Yazaq ki H2, yani hidrogen. Üstəgəl yazaq. O2 yazaq. Oksigen. Ve buradan da reaksiyanın sonunda neyse koya bilmedi. Yox, belə qalsın. 2 H2O. Yani su alaq. İndi fikir verin. Hansallaşdırsaq görərik ki, vəziyyət belədir. Yəni 2 hidrogen, 2 oksigenlə reaksiya girir və 2 su alınır. Çox gözəl. Amma bu reaksiyanın axırındakı Q-nün plus yoxsa minus olduğunu neynəmirəm bilmirəm. Və hətta bu qalsın o yana bu Q-nün qiymətini də bilmirəm. Fikir verirsinizmi? Yəni Q bərabərdir suala. Heç bu Q-nün qiymətini də bilmirəm. Mən bunu necə bilə bilərəm? İndi burada nə var? Bura diqqətlə baxsanız görərsiniz ki, əslində burada məsələ nədən ibarətdir? Deyir ki, H2, üstəgələk H2, niyə? Çünki 2 dənə H2 daxil. Üstəgələk O2, yəni oksigendən bir dənə. Və bu proses gedir və bunun nəticəsində alınır H2O, üstəgələk nə? H2O. Yəni uzun sözün qısası hidrogenlərlə oksigenlər burada bir-birindən ayrılırlar və bu ayrılan hissəciklərdən nə yığılır? Su deyilən təzə bir molekul yığılır.
Bunu mən sizə, deməli, synthesis of water, ingiliscə, deməli, water equation. Suyun sintezi tənliyi deyilən bir şeydən bunu sizə göstərə bilərəm. Misal üçün, bax burada sintez dedik, bir dəfə sintez haradadır. Burada da sintez var, daha aydın olsun deyə. Bunun oxşarlarını tapaq. Yürək tərsini veriblərmi? Maalesef. Burada veriblər. Bura fikir verin. Bak, bu bizim yazdığımızın şəkil ifadəsidir. Fikir verirsiniz bura. Diqqətlə baxsanız görərsiniz ki, nə olubmuş? Hidrogenlərlə oksigenlər birləşib nəyə əmələ gətiriblər? Suyu. İndi. Bu şəkildə gətirək qoyaq bura. Bizə lazımdır. Bu qıraqdan bir yerdən qoyaq. İndi bir şeyə fikir verin. Əgər siz su molekullarını yığmaq istəyirsinizsə, bu zaman ilk öncə nə etməliyik? Hidrogenlə oksigen molekullarını nə etməliyik? Dağıtmalıyıq. Yəni, nə edim istəyirəm? Mənə atomlar lazımdır da, düzdürmü? O zaman ilk öncə bu H2-ni siz parçalamalısınız. H üstə gəl H-a. Fikrim çatırmı? Yəni, O2-ni siz təzdən parçalamalısınız. O üstə gəl O-ya. Və sonra nəhayət əlinizdə qalan H plus O plus H-dan da yığacaqsınız nə? H2O. Bəli. Yəni, proses əslində xırda-xırda balaca proseslərin cəmi kimi gedir. Yəni, bura qədər anlayırsınız da. Yəni, siz əgər bu hidrogenləri bir-birindən qopartmasanız, hidrogeni oksigenə birləşdirə bilmirsiniz. Başa düşürsünüzmü? Yəni, misal üçün, flamastırın ya da ruçqanın qapağını çıxardıb arxasına taxmaq üçün birinci ruçqanın qapağını yerindən çıxartmaq lazımdır. Yəni, bu cür başa düşün bunu. O zaman, burada əslində iki proses gedir. Fikir verin. Bax, bu proses ki var, ha? Bunlar əslində burada gedən kiçik parçalanma prosesləridir. Nəymiş? Parçalanma. Bu parçalanmadır. Bəli, bu parçalanmadır və eyni şəkildə bunun altındakı bu ikinci proses var ya, oksigen atomlarının parçalanması. Bu da bir parçalanmadır. Və bunun sonunda bu gedən proses isə mənim üçün nədir? Birləşmə. Super. Onda bayaq nə demişdik? Dedik ki, parçalanma prosesinə enerji nə edir? Sərf olunur yoxsa alınır? Kim yadıma salır? Enerji alınır. Kim deyər? Yəni fikirləşir. Sərf olunur. Doğru. O zaman bu proseslər, deməli bu proseslər enerji sərf edir. Doğru mu? Bu prosesdə enerji sərf edir. Bu bizim bəyanımızdır. Bu prosesdə birləşmə olduğu üçün enerji nə edir? Kim deyər? Udulur. Udulur. Hayır, udmur. Sərf edən odur. Yuxarıdakı sərf edir. Yuxarıdakı udur. Və bu nə edir? Ayırır, verir. Doğru. Bu enerji, proses enerjini ayırır. Yəni, yanında yazaq. Ayırır. Əla. O zaman biz nə nəticəyə gəlirik? O zaman bütün prosesin enerjisi, enerjisi bu iki prosesdən asılıdır. Necə asılıdır uşaqlar? Bunu necə başa düşək? Baxın, bizim hidrogenləri və oksigenləri parçalamağa enerjimiz çox sərf olunsa, baxın, sözümə diqqətlə qulaq asın, hidrogenləri və oksigenləri parçalamağa enerjim çox sərf olunsa, yəni bax, tənliyin bu hissəsinə daha çox enerji getsə, amma su molekulunu yığanda o qədər enerji mənə qayıtmasa, ümumi prosesdə enerji alınar yoxsa itirlər? İtirlər. Gözəl. Və indi tərsini fikirləşək. Əgər mənim hidrogenləri və oksigenləri dağıtmağa enerjim az sərf olunsa, suyu yığanda çox enerji alsam, bu zaman nə olar? Qazanlar. Super. Onda gəlin bura baxaq. Əgər enerji qazanılırsa, bu sondakı Q var, ha? Bu Q-nün qarşısında plus olar yoxsa minus? Plus. Evet. Bizim xeyrimizə də. Yəni, misal üçün, plus nə deməkdir? Bu reaksiyadan su aldım, plus bir də Q aldım. Yəni, Q də nəyi bildirir? Enerjini. Əgər mən burada enerjini itirmiş olsam, bu zaman Q-nün qarşısında nə olar? Mənfi. Super, bu qədər arsant. Bunu başa düşdük. İndi, gəlin, indi bunların konkret qiymətlərini necə hesablayırıq, ona baxaq. Bunun üçün mənə şey lazımdır. Rabitə enerjisi cədvəli lazımdır. Buna deyirlər Bond Energy Table. Table PDF var mı? Var deyəsən. University of California Bond Dissociation Energy. Baxaq görək.
Kaliforniya Üniversitesi bize bunu veripti ama çok çok verip sağ olsunlar çok derine gelipler. Hiç bu kadar düşünmemiştik. Neyse o çok derine gelip yani biz oradan istediğimizi tapabilmeyeceğiz. Onun yerine bize böyle hırda bir şey lazım hocam. Bu da çok şey değil. Ha, bu olar. Bu yakışı değil. Ha. Tam da biz istediğimiz gibi hırda bir şeydi. Sadece çok bulanıktı. Buna bir daha bakalım. Bu eyalah. İşte bunu açalım. Ha. İni fikir verin. Bu cedvel bize neyi deyir? Bu enerji rabiteler ki var aşağılar. Onların her birinin enerjisini size gösterir. Şimdi diyebilirsiniz ki niye karşısında işare yoktu? Olmamalıydı işare. Değil niye? Çünkü siz bunun plus veya minus olacağını proseste meyleneceksiniz. Şimdi anlatacağım. Bir de hemen vakit verin. Bunu buraya yerleştireyim. Aha. Yeni fikir verin. Bana tesevvür edin ki burada bir rabitiye bakırız da. Misal için neye bakalım? Haş. Bizim rabitelerden birine. Misal için haşhaş rabitesi var mı burada? Var. Fikir verirsiniz kıymet ne giderdi? 436. Düz mü? Yeni fikir verin. Ben eğer haşhaş rabitesini kırıramsa. Ben sözüme fikir verin. Kırıramsa bu rabiteni. Ben bu 436'ını itirerim yoksa alarım? Alarsız. Versiz. İtirerim. İtirerik. Doğru. Çünkü bayağı dedi ya ki rabiteni kırmak için yani atomları birbirinden ayırmak için ben enerji vereceğim. Yani ben bu enerji neylemiş olurum? İtiririm. İtirirsiz. İtirmiş olurum. Güzel. Şimdi mesela şu ben oksijen oksijen rabitesini gelin tapak. Bakın o rabitesinin biri. İkilisi de olmalı onun. Bay ikilisi de var orada. 498 görürsünüz mü? Buradadır. İni ben bu o rabitesini kırıramsa bu 498'i itiririm yoksa alırım? Bitirirsiniz. Bitirelim. İtiririm. Doğru. Bir de burada prosesten sonra haş o rabitesi emri geldi. Bak o da burada da. Onun kıymet ne giderdi? 463. 463. Aha. Bunu itiririm mi yoksa alırım mı? Alırız. Alırız. Bunu alırız. Doğru. Çünkü su emri gelende bu rabite formalaşır. O zaman biz ne görmüş oluruz burada uşaklar? Bu şekilde, bu şekilde, bu proseste. Ben bunu birden belirleyeyim. Size daha rahat olsun diye bunu böyle getirip buraya. Bakın, şekilin üstüne yazacağım. Çünkü hamımız böyle başa düşmür rakamla yazanda. Buradan insert, burada bizde şey olmalıydı. Yani shapes'in içinde şey var böyle. Üstüne koyup yazıları. Adı da yadımdan çıktı. Yani görüyorum. O burada arada bir yerdeydi. İndi yarım saat onu aktaracağım. Ve tutup kırağa çekip yazmak için. Ha, beş aşağıda da. Ha, burada da biraz aşağı gitmek lazım. Ha, burada. Bakın, bura fikir verin. Bunu niye böyle çekirem? Çünkü size de aydın olsun diye. Ya yani şey formattan bunu renksiz edeyim. Çünkü renk olan da başımızı karıştırır. Böyle. İni fikir verin. Bak bunu koydum bura. Bunun bu kulağını da çektim bura. Yani ki bu rabiteni kırmak için enerji. Bunu kopyaladım. Bunu da çektim bura. Yani bu da bu rabiteni kırmak için enerji. Bunu kopyaladım. Bunu çektim bura. Bunun kulağını getirdim, birleştirdim bura. Yani bu da bunu kırmak için enerji. Ve bunu bir tane de kopyaladım. Bundan iki tanesini getirdim. Niye iki tanesini getirdim? Şimdi diyeceğim. Bunlar ne kadar koyak ki? Bir dakika bunu bura koyak. Ha böyle. Aha. Bir tanesini de buradan koyak. Bu da obsi rabiteni göstersin. İki tane var akı burada. Bu da böyle. Bir de bunları da kopyalayak. Bunu da getirek. Aynı şekilde olmadı. Biz biraz müdahale edeyim buna. Böyle. Şimdi fikir verin. Ben bu enerjilerin hamsının kıymetlerini yerine yazmak istiyorum. Gelin bakalım. Cedvele bakalım ve gelin. Haşhaşın enerjisine gidelim. Bakalım. 4.96. Haşhaş tek kat rabitesinin enerjisi 436. Doğru. O zaman biz buraya geldik. Bu kanalın içine yazırız haşhaş. Doğrusu. Minus yoksa plus. Gelin onu da yazalım. Öyle. Plus. Plus yok. Minus. Minus. Biz Minus. onu kırırız. Belli. Minus 436 kilojoul. Kilojoul da bunun vahididir. Fikir vermeyin ne diye. Sadece kilojoul. Eğer. Eğer bu 436 ise edin mesela ki bu da minus 436'dı. Çünkü bunu da ben kırıram. Kilojoul. Oo, bir de. B. Ha, bu böyle. Şimdi o rabitesine gelin bakalım. O cüt kat rabitesine kadar idi. 498. 498 süper. O zaman ben de bunu kırıram. Bu da olur minus 498 kilojoul.
Ve bu da ne olur? Oksijen rahatlanır. Senin kubistiler var ha bu taraftakiler. Bunlar da mı minus olur yoksa bunlara plus yazacağım? Bunlar plus. Gəlin haşo rabitəsini tapaq. Tekrar haşo rabitəsi ne kadardı? 463. AS o 463. Əla gördünüz. 463. Bunu da yatırdık bura. Deməli bura yazdık ki artık plus ne kadar? 463. 463 kilojoul. Süper. Bu da belə. İndi bunu təbii ki mən kopyalayacağım. Çünkü burada hamısı eynidirlər. Yapıştıra yapıştıra gidəcək bura. İndi siz sayacaqsınız. Dəqiqə. Və bu əla. Və bu da əla. Aha. İndi gəlin biz bunları iki yerə bölək. Yəni itirdiyimiz və qazandığımız deyə bu hissəni iki yerə bölək. Və gəlin görək nə itirmişik, nə qazanmışıq. Bunu belə çək aşağı. Bunun için təmizləyək. 0-0 yazaq. Mən axırıncılarda niyə hər hərəsində iki dənə şey oldu? 463. Niyə? Çünki bax fikir ver ora. Oksigene iki hidrogen birleşir, baxı. Yani oksigen bir taraftan bir hidrogenle birleşir, bir taraftan da biriyle. Yani orada neçə rabitə var? İki dana. Onun yeri ben de iki kıymet yazmışam. Fikrim çatı? Bunlarda bir dana var. Onun yeri kıymetleri götürüp getirdim yazdığım yerine. Bunların heresinin üstünde iki dana var. Yani oksigen hem bu hidrogenle birleşir, hem de o birisi hidrogenle. Sual yoktu? Yok. Yoxdur, gözəl. O zaman yazaq ki, itkilər, bu olsun itkilər. Bu tərəfdən də yazaq ki, nələr? Qazanclar. Əla qazanclar yazaq. Bu da yazaq ki, qazanclar. İndi itkilər sütununa gəlirəm. Nə var itkilər sütununda? 436, 498. 436 itirmişəm. Üstə gələk bir dənə də 436 itirmişəm. Üstə gələk bir dənə də nə itirmişəm? 498. Doğru. Cəmi nə qədər itirmiş oluram? Kalkulyatorla hesablayın. Bir dənə hesablayın görüm cəmi nə qədər itirmiş oluram? 1267. 1370. 1367 yoxsa 70? 1370. 1370. Tamam. Kilojoul itki. Bu bizim itkimiz. 1370 kilojoul bizden getdi. İndi gəlin görə işin sonunda biz nə qazanmışıq? İndi qazançları toplayaq. Neçə dənə orada 436 var? 4 dənə. 4 dənə. O zaman yazarıq ki 4. 36 ilə 63. 1774 alınır. 63 hə. 463. Bu da bərabərdir. Neçə eləyir bu? 1744. 1744 kilojoul da bu da bizim neyimizdir? Qazancımız. Qazanc. Aha, indi gəlin iqtisadiyyat xəbərlərinə qulaq asaq. Təsəvvür edin ki, belə deyək də bir nəfər Qolafranda 1852 alır. 4463. Mən bilmirəm uşaqlar, mən bilmirəm siz deyirsiniz. 1800 neçə? 52. 52. Tam onu dəqiq hesablayın çünki mən ona baxmıram. Mən kimyanı izah edirəm. İndi fikir verin. Burada çox maraqlı bir məsələ alınır. Təsəvvür edin ki, Ceyhun adında bir nəfər Rusiyadan Azərbaycana misal üçün salfetka vurub gətirir. Ceyhun salfetkanın birini Rusiyada alır 5 qəpikdən, gətirir Azərbaycanda bu salfetkanı əgər satırsa 10 qəpikdən, o zaman hər salfetka başına bu adamın qazancı nə qədərdi? 5 qəpik qazanc əldə edir. 5 qəpik qazanc əldə edir. Super. Amma əgər bu Ceyhun salfetkanı alır 5 qəpikdən, gəlir görür ki Azərbaycana İrandan da salfetka gəlib, salfetka düşüb 4 qəpik olub. Bu zaman Ceyhun hər salfetkada nə itirir? 1 qəpik itirir. 1 qəpik itirir. Ceyhun gələn il də Rusiyadan salfetka vurmur. Çünki təsərrüf eləmir. O zaman biz nə edirik? O zaman Q-nü tapmaq üçün Q bərabərdir. Biz itirdiklərimizlə qazandıqlarımızın nəyinə baxırıq? Vuruğuna. Fərqinə yoxsa cəminə? Cəminə. Cəminə baxa bilməli yaxı. Fərqinə baxırıq. Biz deyirik ki, mən qazanmışdım. Belə deyək də 1852 qazandım. Belə yazaq, qazandım. Amma nə qədər xərcləmişdim? 1370 neynədim? Xərclədim. Və o zaman bunlardan bir-birini çıxsaq. Neçə qalar? 482. 400 neçə? 82. 82. 482.
2 kilojoul. Bu da oldu 482 kilojoul. Ve bu bize neyin kıymetini verdi? Q'nun kıymetini. Demek ki bize aydın oldu ki bütün bu reaksiyon için Q beraber olur müsbət fikir verin işarəsini yazıram. 482 kilojoul. Kim burada izah edə bilər mənə? Niyə müsbət 482? Yəni görün bunu başa düşmüsünüz mü? Çünki o mənfiyle mənfi müsbət alınır ona yok, görə. Yox, o cür deyil. Məntiq qazanc əldə olunur ona görə. Qazanc əldə olunur, doğru. Yəni mən bu tərəf var ha, ümumiyyətlə bu tərəf. Buradakı dağıntını aparmaq üçün müəyyən bir xərç çəkirəm. Amma burada mən yerinə yığanda atomları, buradan da müəyyən bir qazanc əldə edirəm. Əgər mənim xərcim, mənim qazancımı keçirsə, bu zaman mən itirirəm. Və Q-nin qiyməti mənfi olur, proses endotermik olur. Yəni mən qazanmadım, getdi reaksiya qazandı. Əgər buradan aldığımı, yəni məhsul tərəfdə aldığım, reagent tərəfdə aldığımı keçirsə, bu zaman mən nə edirəm? Qazanıram. Görünür ki, mən hidrogen və oksigen atomlarını parçalayanda daha az enerji itirdim. Amma su molekullarını yığanda daha çox qazandım. Ona görə ümumiyyətlə proses mənə nə ilə bitdi? Qazancla bitdi. Qazanc. Nə qədər qazancla bitdi? Bizim hesablamalara görə 482 kilojoulla qazancla bitdi. Belə. Buyurun, sualınız varsa verin. Də rəqəmlər o heç, bəlkə də səhv toplayıb çıxmışıq, cədvəldən səhv götürmüşük, yox heç. Amma məntiq eynidir. Məntiqlə bağlı sualınız var mı? Xeyr. İndi... Xeyr. Sualı kim vermişdi? Bir dənə yadıma salaq. Səma vermişdi. Mən vermişdim. Səma, indi başa düşdün mü? Q-nin qiyməti əslində hardan çıxır? Bəli, başa düşdüm. Çox sağ olun. Buyur. Kökü budur. Hər şeyin təməlini yenmək lazımdır. Belə baxaq, görə biz başqa nə sual almışıq sizdən? Bu getdi, bu getdi. Burada Səmanın sualına cavab verdik. Niyə reaksiyam? Bir dəqiqə, Səmada ikinci sual da var. Deyək ki, niyə bəzi reaksiyalar birləşmə olmasına baxmayaraq endotermik axı birləşmə? Hə, bunu indi özün başa düşdünmü? Yəni, məsələ nəyin nəyə birləşməyi deyil. Bəli, kökündədir. Yəni, bir reaksiyanı dərk eləmək istəyirsənsə, onu sökürsən atomlarına qədər. Sonra o cədvəllə bir-bir onu yığırsan. Hə, onda dərk eləyəsən ki, bu əslində eksotermik mi olmalıdır, yoxsa endotermik? Aydındır mı? Bəli, aydındır. Çox gözəl. Reaksiya tənliyində oksijen üzərində T nədir? T temperaturu göstərir rəmzi. T onu göstərir ki, bu temperaturdur. Kimsə gəldi, bir də baxaq. T qızdırılmanı göstərmir. T əslində qızdırılmanı, temperaturu eyni şeydir əslində. Salam. Sən bir azca gec qoşuldun. Anam evdə deyil, telefonunda idi. Heç bir problem yoxdur. Onsuz da zapis almışıq, baxarsan. Və bir şey də deyim, sual yazmışdın mı bura? Müəllimə sual verir. Mən yazmamışdım. İndi yaza bilərəm ancaq. Yaz, yaz. Hə, yaz. Biz ona qədər bunu danışaq, sən yaz gəlsin. Hə, deməli, o T-ni, belə deyək də, biz ona temperatur deyirik, istilik deyirik, enerji deyirik. Yəni, müxtəlif cür onun adı var. Ümumiyyətlə, bu prosesi başlaması üçün sərf olunan enerjiyə deyirik. Bir şey yadda saxlayın ki, heç bir proses öz-özünə başlamır. Öz-özünə başlayan prosesi biz görmürük. Çünki əgər o öz-özünə başlayırsa, onsuz da başlayır, gedir daha. Biz bir prosesi başlatmaq üçün, hətta çox şiddətli bir proses belə olsa, cüzi enerjini biz veririk. Misal üçün, qazı yandırmaq üçün nədən istifadə edirik? Alışqandan. Deməli, o alışqanın verdiyi enerji, cüzi bir iskra, qılcım, bəs edir ki, o qazın yanma enerjisi, prosesini eynəsin, başlasın. Və ya misal üçün, bir çox şeylərdə bunu deyə bilərsiniz. Yəni, misal, partlayış. Durduq yerdə bomba partlamır ki, yəni, durduq yerdə partlayan bomba olmur ki, yəni onun bir şey var da, içində detonator var, onu alışdırırsınız, ondan sonra partlayır. Yəni, heç bir proses durduq yerdə öz-özünə getmir. Cüzi də olsa biz ona müdaxilə edirik. Aynı mı? Bəli. Fenin nə olduğunda dedik, Emil suallarını yazır. Emil suallarını yazana qədər biz bir dənə buradan fayllar bölməsinə keçək. Bu da çünki mən testləri göstərəcəm. Test işləyəcəyik biz burada biraz. deməli, bugün nə ilə işləyək? Bu arazı sizə verəcəm. Amma güvəni işləyə bilərik. Bu sualları. Bir dəqiqə. Burada şey də var. 7 də var. Bir dənə baxın buna. Bununla da yaxşıdır. Dimindir bu. Yaxşı, bir dənə buna baxaq, görək.
sade olsun. Ne? Çünkü mevzunu tam başa düşmemiş. Ben view'unu koyak Twin Page. Twin Page. Şimdi gede ilerle. O bölme gelsin. Bu bölme. Bura aradım. Hello değil. Hello değil. Sil efektine gerçek aldık mı? Hello gazlardı. Kitap kurtardı. Sil efektine gerçek aldık mı? Benim bildiğim mende var bundan. 4 bölme var benim. Yoktu o sizin aktardığınız. Sil efekti ne acaba? Köhnelerde var idi axı. Ne yemem? Bunları hiç çok işletmedik. Neyse. Sil efekti elə burada var. Gəlin buradan başlayalım. Elə açılıb hazır. Ya, en çok şey, qəbul hazırlıqları olduğu için bu kitabların içini əzbər bilirik. Test bunkerleri demək olar ki içini bilmirik. Belə reaksiyanın tipini müəyyən edin. Bu heç bu rahatdır. Biz buradan başlayacaq. Məsələlərlə başlayacaq. Amma Emilin sualını alaq. Ondan sonra başlayacaq məsələlərdən həll etməyə. Emil nə yazdı? Control R. Emil yazdı ki, delta H istiri effektidir. Gamma şualanma nədir? Gamma şualanma şualanmanın bir növüdür. Yəni şualanma növləri çoxdur. Şualanma belə deyək də fizikanın daha çox sahəsinə düşür. Nəinki bizim. Amma qısa şəkildə deyək ki, alfa, beta, gamma əsas 3 şualanma növləridir. Təbii ki, çoxdurlar. Gamma şualanma zamanı neytrino. Yani siz o kadar yormayın da özünüzü. Neytrino falan sizin başınız ağırdan şeylerdir. Yani böyle şeylerdir. Onu boş verin. Ben şualanmanın bir növüdür deyək. Bu kadar kifayet etsin için. Delta H nedir? Gəlin delta H'dan danışaq. Ümumiyyətlə delta məsələsini birinci aydınlaşdıraq. Delta məsələsini. Ondan sonra delta H'a keçərik. Deməli delta ümumiyyətlə fərqi bildirir Emil. Bak, yenə bunu bir tane bağlayaq. Bura gələk. Bak, təsəvvür edək ki, təsəvvür eləmə yazacağım. Bax, deməli deyirsiniz ki misal üçün yazaq ki birinci sınaq balı misal üçün birinci sınaq balı 2 nöqtə qoyduq. Bu adam topladı 250 bal. Düzdür mü? İndi bu adam getdi ikinci sınağa. Yazdıq ki ikinci sınaq balı. Bu adam ikinci sınaqda da misal üçün topladı 300 bal. Düz mü? 300 bal. O zaman yazırsınız ki delta bal bərabərdir. İkinci bal çıxılsın nə? Birinci bal. O da bərabərdir. 300 çıxılsın 250. O da bərabərdir. 50 bal artırdı. Bəsəm. Bunu hamı başa düşdü də, yəni delta bal məsələsini. Bəli. Rahat bir şeydir. Bunu bildik. O zaman gəlin bunu real həyata tətbiq eləyək. Yazaq ki, səhər temperatur misal üçün 15 dərəcə Selsi. Bu belə. Yazdıq düşdü aşağı. Bir-birə bura düşürük. Aha. Yazaq ki, günorta səhv yazdım. Deyəkən. Günorta temperatur 24. Misal üçün 30'dur. İndi qış yaydı da qalxır. 39'da da qalxır. Misal 39 dərəcə Selsi oldu. O zaman yazsaq ki delta temperatur neçə olar? Kim deyər? 24. Delta temperatur bərabər də 39 çıxılsın. Deməli 15. O da bərabərdir. 24 dərəcə. Səsi artıb mı? Hə. Artıb. Artım. Doğru. Artıb yazaq. Artıb. İndi bunu anladıq. O zaman. Biz H1 yazaq ki birinci entalpiya. Birinci entalpiya səviyyəsi. Buna səviyyə deyirlər.
daha detallı izahı videoda var. Orada bilen bakarsınız. Birinci entalpiye seviyesi, biz buna deyirik misal üçün H1 bərabərdir. Misal bir qiymət ataq 450. Misal 2 kilocul da buna belə vahid verək. Və yazaq ki, ikinci entalpiya seviyesi. Buna da yazaq ki, nə yazaq? H2 yazaq. H2. Və bunun da qiyməti olsun 500 kilocul. Belə. O zaman biz burada nə yazmalıyıq? Delta H bərabərdir. H2. Sonraki çıxılsın H1. Belə. Və bu da bərabərdir 500 çıxılsın 450, o da eləyir 50 kilojoul artım. Bildin mi indi delta H hardan gəlir? Bəli. Yəni H-ın özü hardan gəlir desəm, bu artıq bu dəqiqə izah edə bilməyəcəyim qədər uzun bir məsələdir. Videonu ona görə çəkmişəm. Ona fikir ver, orada sonsuz pilyakan analogiyası var. Onu xüsusilə diqqət yetir. Yəni sonsuz pilyakan məsələsi var orada. Ona bir də diqqətlə baxın. Orada hər şeyi başa düşəcəksiniz. Yəni niyə pilyakan sonsuzdur? Niyə pillələri işarələməliyəm? Bunların hamısını orada izah etmişəm. Yaxşımı? Sual olsa gəlin dəfə yenə verin. Yaxşı. Tamam. Başqa sualın yox idi mi Emil? Xeyr. Yoxdur. Başqa sualımız yoxdur. Şualanmanı da dedik. Gözəl. Gəlin məsələ yazaq. Çünki çox qaldıq bunun üstündə. Deməli, məsələlər. Bu məsələni götürək. Üçüncü məsələni. Gəlin görək bunu necə həll etməliyik. Aha, Ctrl-C. Deməli, gözəl insanlar, bu məsələni həll etmək üçün əvvəlcə o videodakı məsələ həlli nümunələrini bir ciddi araşdırın. Çünki oxşardılar. Yəni, oradan kömək ala bilərsiniz. Baxın, prosesi mən bu şəkildə yazacağım. Yəni ki, tənliyi. Yazacağım ki 2H2 üstə gələk. Deməli O2 və buradan alırıq 2H2O. Bu şəkildə hər şey əla və rahat. İndi bizə nə deyir? Deyir ki ayrılır deyir. Baxın məsələn axırını oxudunuz mu? İstilik ayrılır deyir. Bu zaman Q-nun işarəsi nə olsun? Müsbət. Müsbət. Müsbət, amma Q-nun nə olduğunu mən bilmirəm. Fikir verirsiniz mi? Q var, amma qiyməti nə edəmirəm, bilmirəm. Gözəl. Onda yazır ki, 1 qram hidrogen, deyir ki, 1 qram hidrogen yananda nə qədər enerji ayrılar, mən bilmirəm. X kilojoul. Amma tənliyə görə bilirəm ki, burada nə qədər hidrogen var, kim deyər? 4 qram. 4 qram, aferin. Qəşəng. 4 qram. Keçən mövzu əla öyrənilib. Çünki 2 vur 2 daha, hidrogen hərisi 2-dir, orada da 2 əmsaldır, 2 vur 2, 4 qram edir. Baxın, orada tənliyin axırını görürsünüz mü, nə qədər yazıblar? 572 kilojoul. Aferin, 572. Həla, kilojoul. Burada nə qədər bölündə 160. 142 çalınır. 572-nin 4-də bölündə 143. Bəli, 143 kilojoul. Kimin sualı var? Yoxdur. Tamam. Yoxdursa o zaman bu PDF-i gəzək. Biraz çətin bir şey axtaraq. Misal üçün 4 çətindir mi sizcə? Bir dənə baxın 4-ə, oxuyun diqqətlə. Rahat. Xeyr mənim. Bayaq 2 midir? Bayaq 2 midir? Yəni sadədir. Tamam, baxın videonu asobu yaxınlaşdırıram bura. Videonu izləyəndə əgər 3-ü başa düşmüsünüzsə çalışın 4-ü özünüz yazın. Və 4-ü qoydum qırağata yazmadım. Belə, bunlar belə. Aha, bu nəzəri suallardır. Mən məsələ həll etmək istəyirəm. Siz məsələ görəsiniz. Misal üçün, bu necədir? 6 oxşardır mı, yoxsa yenidir mi sizcə? Yaxşıdır. Ya, oxşardır mı, yoxsa yeni bir şeydir mi? Bir dənə onu bilmək istəyirəm. Biraz oxşardır. Gəlin bunu yazaq. Bu tərsini istəyir. Yəni, burada könün qiymətini sizdən istəyir. Gəlin bunu yazaq. Getdik. Deməli, buna bir təzə səhifə ayırdım. Başlayaq. Baxın, tənlik yazmalıyıq. Yəni, termokimyəvi tənlik mütləq yazılmalıdır. Tamam. İki dənə bir dəyər. Yaps 200-dir. Bilmirəm, hələ baxacaq. Mən münəccim deyiləm. Gələcəyi görmürəm.
Bana göre ne çıkar? 2 tane demir, xlor neçə? 3. Əmsallar yerindədir. Aa, bu dili səhv eləmişəm. Yəni düzəldim. 3, 2, 6. Belə gözəl. Və burada da istilik ayrılırsa o ifadəni oxudum. Q-yə nə yazacağım? Deyin mənə. Müsbət. Müsbət. O sözə görə. Yəni o sözü oxuyuram. Sonra Q-yə işarətə əyin edirəm. Əla. Dəmirə nə qədər verib? 12 gram. 14. Ne kadar alınıb burada? 14 da. 14'de 100'dü mənim. 100. Biz burada 112'ni tapacaq. Doğru. Biz burada neyi tapırıq? 2 vur 112'ni. 56 vurursun 2'ni. Doğru. 2 vur 56'ni. Ve bu da eləyəcək. 112. Bu da hesablayanda 800 alınır. 800 var. 800. Kilocol. Kimi sual var? Yox. Burada nə aydınlaşdırmış olduq? Baxın, künün qiyməti həmişə aşağıda qalır. Ha, buna fikir verirsinizmi? Künün öz qiyməti ki var. Ha? Yəni, normal tənlikdə olmalı olan qiyməti. Bu həmişə tənliyin arasında qalır. Aşağıda. Süper, bunu da başa düşmüşük. Və mən irəliyirəm. Baxın, görün bu yeni bir şeydir mi? Yoxsa yaza bilərsiniz mi? Yetdi. Yaza bilərik. Bayaqkinə baxıb həll edə bilərsiniz bunu, yoxsa yazın bunu. Mən yazın mı, yoxsa keçək mi? Yaman fikirləşdirsə. Mənim adım dəmir 3 oksid nə olan şeydir, yəni... Deyə burada verib daha. Dəmir 2 oksid var, ha. Baxın, dəmir 2 oksid var. Nə adlandırılması adlı bir dəfə videonuz var idi. Orada verilmişdi bunlar şeylər. O heç hələ tələsməyin. İndidən elə şeylərlə başınızı yormayın. Soruşun adlarını qrupda mən deyəcəm. Yəni orada problem yoxdur. Onu demək olar mı? Gözəl. Onda onu yazarsınız. Aha. Aha. Bunu bir şifaya baxaq. Çünki rəqəmlər olsa da şifaydı. Etilənin vasitəliyinin yanma istəyini müəyyən edin. Mən birinci sizə sual verim uşaqlar. Kim mənə deyər? Haradasınız? Hə, yanma istiliyi nə olan şeydir? Yanmadan ayrılmalısın. Ya o da bir tərifdə bir incə məqam vardı. Görüm onu kim deyəcək. Sən də görüm. Reagentlərdən deyəsən, alınan məhsulları çıxırdıq. Elə bir şeydir. Yox, tam elə deyil. Nəzəriyyə fikir verməmişsiniz. Diqqətli olmalıdır. Kimyanın bu şeyi pisdir ki, nəzəri olmayanda həll edə bilmirsən. Tunar, de görək. Deyirəm, yanacağın yanması zamanı ayrılan istilik miqdarı. O istilik törətmədi. Emil, sən de. Bir mol maddənin yanması zamanı ayrılan istilik miqdarını yanma istiliyidir. Süper, ayso. İndi gəl onu bura tətbiq edək. Yanma istiliyini bilmək üçün mən bir molun istiliyini bilməliyəm, düzdürmü? Aha. İndi gəlin burada bir dənə işarələmədən istifadə edək. Məsələn, cycle götürək. Məsəl üçün, bura fikir verin. C2H4-ün əmsalı yoxdur. Deməli, bu neçə mi oldu? 1 mol. 1 mol. Bu 1412 var. Ha. Bu neçə mola görə ayrılmış istilikdə onda? 1 mola. 1 mola görə. 1 mol. Mən bunu birbaşa istilik effekti saya bilirəm mi? Bəli. Bəli, doğru. İndi başqa bir komment götürək. Bundan. Burada nə qədər C2H2 var? 2 mol. 2 mol. 2 mol bir yerdə nə qədər enerji veriblər? 2600 veriblər deyək. 2600. İndi 1-i nə qədər eləyər orada? 1300. 1300. 1300. A-dı mı yoxsa B-di mi? B. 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 Gördünüz mü? Rahatdır. Problem yoxdur. Bu da rahatdır. Burada litrdir. Litr sizi çaşdırır mı? Bir dənə ona baxın. Mən orada litri mola çevirib, molda qrama vurub hesablayacağam. Evet, o qədər uzatma. Litri qrama falan çevirmə. Elə birbaşa... Litri sümanın da altını mənim üstünə yazıb. Sonra 22, 14, 4-ü 2-yə vurub altını yazıb hesablayacağam. 2-yə vurmuşsan, axı, oksigenlə danışır. Oksigen deyir. Hə, mən hidrogen çeyirəm. Onda olduğu kimi qalacaq da mən. 22, 14, 4 yazdım. Doğru, əgər 2-yə vurmaq o zaman idi ki... Oksigeni yox, hidrogen soruşsaydı, orada əmsal 2-dir. 1 mol 22, onda 4 isə 2 mol. Bəli. 44, 18. Gözəl. Burada da ayrılırsa yanma istəyini müəyyən edin.
Burada tenlik yoktu sizde. Onu her olanda benden soruşun. Size tenliği vereyim. Tenliği ya da Google'dan tapın. Böyle. Ha, bu hoşuma gelir. Buna bir daha bakaq. 17 ile yaxşı karşımıza çıxdı. Baxın, bura fikir verin. Deyir ki, ifadəsi için hansı doğrudur? Reaksiyanın istiliği efekti tənliyin sonunda gördüğümüz qiymətdir, düzdür mü? Doğrudan doğru evet. Qiyməti... Doğrudur. Bu doğrudur. Buna doğru deyək mi? Bəli. Bəli, bu doğrudur. İndi PQ5'in əmələ gəlmə istiliği... Burada nə qədər PQ5 əmələ gəlib? 2 mol. 2 mol. O zaman bu qiymət nəyə bölünməlidir? 2-yə. Doğru. Bunu bölsə 2-yə nə düşər? 1505. Doğru. Onda deməli o da düzdür mü? Bəli. Evet, tamam, yazmadım. Da düzdür. Fosforun yanma istiliği. Fosfor ne kadardı burada? 4 mol oldu mənim 4'ü böləndə. O kadar çok alınır mənim. 1505 alınır. Qarıq alınır. Alınır. Süper. 700 alınır. 5 alınır. 1-2. Cevap variantıdır. Sualınız var mı? 1-2'dir bəli. 1-2'dir. Evet. Aferin. Yəni bu yuxarı gələk. Bu da eyni məsələdir. Yanma reaksiyasını müəyyən edin. O nəzəriyyə də tapacaqsınız. Belə görürəm çətin şey qalmadı buralarda. Bir az da baxaq. Bu da maraqlı sual uşaqlar. 19'a gəlin bir baxaq hamımız bir yerdə. Şərti oxuyun sizdə. Sizcə yanma istiliyi maddənin kütləsinin asılı bir şeydir mi? Məntiqlə düşünək. Xeyr. Xeyr. İzah eləyək, niyə asılı olmur? Səbəb nədir? Çox yanma. Düşünək. Cavabımızı əsaslandıraq. Bəli, məncə mənim asılıdır, çünki mənim yanma istiliyi kütləyə təsir eləyir. Ola bilər. Ola bilər mi deyirsən? Yanma istiliyi kütlədən asılıdır mı deyirsən? Yəni belə bir şey mi deyirsən? Bəli. Aha, onu da biraz da düşünək. Baxın, yanma istiliyin tərifini yada salaq. Nə deyirdi yanma istiliyi? Bilmiyorum, maddənin yanmasının zamanı. Doğru, bir mol maddənin yanması. O zaman mənim cavab C variantı olmur. Hər bir istilik effektdə yanma istiliyi atdıqda kütlə dağılır. Ama indi orada problem var da. Baxın, mən 10 mol maddə yandırmışam. Misal üçün 10.000 istiliyi almışam. Misal üçün deyirəm də 10 mol maddə yandırmışam 10 mol. İndi yanma istiliyini tapanda nəyi nəyə böləcəm? 10.000'i 10'a böldüm. Aldım nə? 1000. Aha, süper. 1000 aldım. İndi gəlin ikinci senariyaya baxaq. Mən 100.000 istiliyi almışam ama 100 mol maddə yandırmışam. Onda nə olacaq? Mən 100 min, deməli min. Nə oldu və qayıdı yerə minə? Görürsünüz mü? Həmişə qayıdır eyni qiymətə. Niyə? Çünki həmişə o bölündüyü üçün, mola bölündüyü üçün çox qalxa bilmir. Biziz nəyə oxşuyur bu? Belə deyək də, bax, raketlərlə bağlı problem nədir? Nə qədər güclü raket düzəldirsənsə, bu güclü raketi qaldırmaq üçün o qədər çox yanacaq töksən buna, düzdürmü? Nə qədər çox yanacaq töksənsə, raket təzdən ağırlaşır. Ağır raketi qaldırmaq üçün daha çox yanacaq, daha çox yanacaq, daha ağır raket və bu belə-belə dövr edir. Başa düşürsünüz? Yəni ona görə də biz yerdən istədiyimiz ölçüdə raketi qaldıra bilmirik göyə. Bunu başa düşdünüz hamı? Yəni baxın, daha çox daha ağır raket daha çox yanacaq. Yanacaq da kütlə deməkdir. Raket yenə ağırlaşır. Yenə ağır kütləni qaldırmaq üçün daha çox yanacaq. Tezdən yanacaq raketi ağırlaşdırır və bu dövri şəkildə gedir. Burada hamı aydındır mı hər şey? Bəli. İndi fikir verin. Sizin bu istiliyi yanma istiliyiniz ki var ha. Bu həmişə əmsala neyini yer? Bölünür. Misal üçün 1 mol maddəni yandıranda 100 kilojoul ayırırsınızsa, maddəni 10 mol artırırsınız, qoy 10 mol yandırım deyirsiniz. 10 moldan 10 vur 100 min alırsınız ama istiliyi effektini hesablayanda təzdən 10 mini bölürsünüz nəyə? Əmsala 10-a. Və avtomatik qayıdırsınız yenə hara düşürsünüz? Minə. Yəni bunu nə qədər artırırsınız artırın. Axı kəsrin məxrəcində böldüyünüz mol var. O da həmişə oradadır da. Həmişə bölməli olursunuz. Məntiqi tutursunuz? Bəli. O zaman asılıdır mı bunlar bir-birinə? Deyil. Deyil mi? Onda cavab. Mən A variantı. A variantı. C
A variantı da asıl değil. Çünkü ne kadar artırsız artırın. İstiliği artır düzde. Ondan razıyam. Ama yanma istiliği artmır. Çünkü hemşe bölür sakın. Sual yoktu. Güzel. bu da rahat tapşırıq. Bir tane biz bura bakaq. Burada mı? Yanma istiliğini, istiliği tarafından, istiliği efektini bunu tapa bilirsiniz bence. Gəlin bir bu 20'ye hamımız bir yerde bakaq. Suyun əmeli gəlmə istiliği deyir, hidrogenin yanma istiliği deyir, bir de reaksiyanın yanma istiliği efekti deyir. Gəlin hamısını bir tapaq koyaq yerine. Bayağı eləmişdik buna ait birini. Mən birincisində 572'ni 2'ye bölür. Suyun əmeli gəlməsi suyun əmeli sadə 2 olduğu için 2'ye bölürük düzdür. İkincisində. Hidrogeni 4'e bölürüm. 4'e niye bölürük? Emsalı bölürük. 4 emsal görürüz. Ben 2'ye bölürüm. Ben 2'ye bölürüm. Özür dilerim. İstiliği efektinde neyse bölürük mü? Yok. Hayır. Hayır. Kalır. Olduğu kimi kalır. 572 kalır. Onda cevabımız? Avariant. Aferin. Güzel. Bu böyle... Burada eyni şeylerdi. Tezden vaxtınızı almayayım. Qoy təzə bir şey tapaq sizin için. Burada belə. Baxaq görək təzə bir şey var mı? Eyni şeyler. Mənim dim asantı ol əsasım. Dim deyil axı bu güvəndi. Güvəndi. Siz bir axı dimə girməmiş. O dəyişdirdiniz. Öyle dəyişdirdim. Dimdən tapmadıq da bir şey. Onunca geldi bura. Uşaqlar, bax, 35 haqqında sadəcə fikirlərinizi bilmək istəyirəm. Videoya baxanda ola bilsin ki, 35'i həll eləmək istəyərsiniz. Niyə? Çünki mən slayda başlayanda, baxın, 35'in izahını verirdim elə əslində. Yəni, təxminən ona bənzər bir şey izah edirdim burada. İndi gəlin 35'e baxaq. Burada reaksiya başqadır. Baxın, hidrogen, xlor, H-xlor. İndi, mən bir-bir sual verirəm, siz cavab verirsiniz. Hansı rabitələri qıracam? H. Xloru qıracağım. Doğru. Qırdığım rabitiyə enerji sərf olunacaq yoxsa alacağım orada enerji? Sərf olunacaq. Doğru. Bəs hansı rabitəni yaradacağım? Hansı rabitəni qıracağım? Xloru. Qurduğum rabitə enerji istəyəcək yoxsa enerji verəcək? Enerji. İstəyəcək. Enerji istemir, verir. Kurduğum rabite istemir. Kurduğum rabite enerji verir. Bunu bayağı demiştik. O zaman ben tənliyin bu tarafını ayrıca hesablayacağım. Buradan işare edeyim. Buranı ayrıca hesablayacağım. Buranı da ayrıca ben hesablayacağım. 36 saniye 242. Ondan 431 sayıda. Hayır. 431'den sende bir tane değil axı. Ben 2'ye bölüceyim. Yok bölmeyeyim. Evet, bölmeyecek. Bir dakika yan. Bak. Ben 431'i 2'ye vuracağım. 862. Bu kabağdaki 2 tane kemiğinde ondan çıkacak. Cevabı mənfi anladı. Bir dakika işare edeyim. Tələsməyin. Comment. Typewriter manı mənim burada. Bakın bunun qiymətini ne kadar veriblər bizə? 436. Ooo bu ne böyük oldu. Comment format. 36. Bunu bir 20'ye salaq. 20 de aslında büyüktü. 18 adı edelim. Bu ne kadar verip bize bunu? 436. Bəli, 436. Bunu ne kadar verip xlor-xloru? 242. Burada ne kadar daş xlor? 431. Ama 2 vurulsun 431'de. Başa düşdünüz niye? 2 mol değil mi? 862. Bu da eləyir 862. Doğru. 862. O zaman sizin kazancınız nədir, itkiniz nədir? Gəlin baxaq. Neyi itirmişsiniz, neyi kazanmışsınız? Mən 436 yəni 242-ni itirmişim, 862-ni kazanmışım. Doğru, süper. Bu bizim kazancımızdır, bu cepdə, bu bizim itkimizdir, bu da gelib. Kazancımız itkimizdən çoxdur deyə həmən gəlmişim, şey oldu, müsbət olur da. Və müsbət nə qədər olur təxminən? 864 çıxanda 620 184 deyim mən. Baxın, birinci mənə deyin görüm. 436 ilə 242-ni toplayıb nə aldınız?
Ben bir 678. 678. Doğru mu? Aha. Burada da biz ben daha 384 diye. 384. Burada da 862 var. O zaman ben 862'den çıkmalıyam neyi? 678. Bu da verdi bize. 184. 184. 184 C var. Doğru. Müspet 184 çünkü bu bizim kazancımızdı. Aydın mı? Evet. Sal olan? Yok. Bunlara ait eləmişik, bura ait eləmişik. Yani biraz beyninizi yorsa, taparsınız çünkü yeni bir şey değil. Bunlara ait de elədik və vəsə homogen hidrogen reaksiyalar bölmə bitti burada da istilik effekti bitti. Bəli. Mənə sualınız var mı? Mən ev tapşırığı olaraq testi ata bilərəm sizə. Bütün testi. Atmalıyıq. İki gün işləyəcək yoxsa sabaha? Yox, tələsməyin. Sabaha niyə ki? Sabah sınaq günüdür. Sabaha testinizi işləyin. Ondan sonra işləyərsiniz də. Yəni niyə tələsirsiniz ki? Dördüncü günə görüşəcəkdə onsuz da bir də sizdən deyə mi? Bəli. Dördüncü gün işləyərik. Sabah yox. Sabah mən onsuz da obisi qrupa əlavə dərs almışam. Yəni sabah onsuz da mənim elə vaxtım olmayacaq. Bir dəqiqə mən şey eləyim. Test bankları. Sabah yenə 50 bal olacaq keçir. Necə? Keçən dəfə 50 bal idi hələ bir ki. 50 baldan aşağı toplayamaz. Bu dəfə də 50 bal olacaq. Qaldıracaqsınız. Limit məsələsi mi? Valla məsələlərim ağırdı. Yəni ki, hamısı məsələdir də. Ona görə də keçidi biraz yəqin ki 40-45-də saxlayacağam. Çünki hamısı məsələdir. Demək olar ki, şifahi sualım yoxdur. Yəni 40-ı yığan sevinə bilər. Uşaqlar artıq indidən qara-qara düşünürlər ki, nə suallardır görəm. Deməli, bizdə hansı bölmədir? Kimyəvi təhliklər, istilik effekti anı burada bir dənə baxaq. İstilik effekti. Bunu bir dənə sizə göndərim. Bəli. Deməli, həftənin dördüncü gününə buradan ancaq test 1 verirəm. Test 1. Mənim yalnız test 1-i. Yalnız test 1, bəli. Çünki 20 saat ancaq müzakirə edə bilirik distantda. Yaxşı mı? Buyurun. 20 sual var mənim. Hər testdə 20 sual var da, hə. Hər testin içində 20 sual var. Deməli, sabaha imtihanınıza hazırlaşın. Dördüncü günü onları işləyərsiniz. Bu da yazında istəyirsiniz dördüncü günü. Mənə sualınız var mı? Yoxdur. Bu videonda indi birazdan... Bəli, birazdan bu videonda yükləyirəm. Baxarsınız, işləyərsiniz. Əgər sualınız yoxdursa, o zaman gecəniz xeyrə qarşı. Sağ olun. Sağ olun. Sağ olun.